Flagman Baksel Arena'da Gürcistan'ın Dinamo Tiflis kollektiviyle yüzde geleceği. Öten hafta Tiflis'te geçirilen ilk oyunda 2-1 hesabıyla galebe kazanan Ağgaralar cevap karşılaşmasına bir adım önde çıkacaklar. Artık komandaların meydana çıkacağı ilk 11'likler de məlumdu. Neftçinin baş məşqçisi Samir Abbasov bu futbolculara 2 dəqiqələrdən güvənəcək. Qapıda Agil Məmmədov. Meydan oyuncuları Mamado Emboş, Boyslav Stankovic, Namik Ələskərov, Emin Mahmudov, Neftçinin kapitanı, Sezar Mezakolli, Mert Çelik, Yusuf Laval, Ömer Buludov, Sabir Burgin ve Mamadu Kane. Ümid edirik ki, Neftçi cevap maçında da en azı məğlub olmayarak növbəti mərhəliyə məsiri kazanacak. Xatırladılar ki, artık UEFA səfər qolu prinsipini ləğv edib. Yəni, əvvəlki qaydalara əsasən Neftçiyə bugün 1-0 hesablı məğlubiyyət də sərf edirdisə, artıq bu mövsümdən, cari mövsümdən etibarən bu qayda ləğv olunub. Yəni, səfərdə 2-1 hesabı ilə qələbə qazanan Neftçi öz meydanında 1-0 hesabı ilə udusa belə oyun əlavə vaxta kimi uzanacaq. Orada da qalib müəyyənləşməsə, oyun sonrası penaltilər seriyasına müraciət olunacaq. Ümid edirik ki, Neftçi yeri gəlmişkən artıq stadiona buraxılacaq doğma azarkeşlərin önündə istəyinə çatacaq və azarkeşləri də sevindirəcək. Qeyd edim ki, təxminən 4000 biletin, bugünkü oyun üçün 4000 biletin satıldığı bildirilir. Neftçi bugünkü oyunda da sərfəli nəticəni əldə edib növbəti mərhəliyə vəsiqə qazansa, növbəti mərhələdəki rəqibi Yunanistanın Olympiakos kollektivi olacaq. Real izləməkdə davam edin, Realda qalın.